Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə göy lobyanın necə asan, amma çox dadlı, ləzzətli hazırlama qaydasını paylaşmaq istəyirəm. İnanın ki, çox ləzzətli olur bu cür hazırlamaq. İndi keçək hazırlama qaydasına. Öncə tavaya duru yağ əlavə edirəm. Qeyd edim ki, mən duru yağla sevirəm. Siz əgər istəsəz, kərə yağı ilə də edə bilərsiniz. Üzərindən xırda doğradığım soğanları əlavə edirəm və soğanları yağda bir az rəngini dəyişənə qədər, harca 7-8 dəqiqə qovurmaq lazımdır. Soğan rəngini dəyişdikdən sonra duzunu əlavə edirəm. Sarı kökünü əlavə edirəm, qatışdırıram və üzərindən xırda doğradığım yaşıl biberini əlavə edirəm. Və yenidən bir az yağda soğanla yaşıl biberi bir yerdə qovururam. 5 dəqiqə yaşıl biberlə soğan bir yerdə qovrulduqdan sonra qabığını soyduğum pomidoru əlavə edirəm, doğramış pomidoru. Və pomidor, soğan və biber bir yerdə bir 5 dəqiqədə belə qovururam. 5 dəqiqədən sonra yuduğum və xırda-xırda doğradığım yaşıl körpə lobyanı tavaya əlavə edirəm və qapağını bağlayıb vamxodda bişirirəm. 20 dəqiqə vamxodda bişdikdən sonra qazanın qapağını açıram və lobyanı yaxşı qatışdırmaq lazımdır və görəcəksiniz tavada bütün tərəvəzlər öz suyunu çox az miqdarda buraxıbdır. Ondan narahat olmayın, lap sonda bişdikdə onlar hamısı suyu çəkiləcəkdir və yenidən qapağını bağlayıb bir 20 dəqiqə də bişirirəm. Ümumilikdə 40 dəqiqədən sonra tavanın qapağını açıram və artıq lobya pişib, yəni bişməyə doğrudur. Lobyanın pişib-pişmədiyini isə lobyanın birini götürüb əlinizlə bastığınız zaman əgər bölünürsə, yumşaqsa, deməli artıq pişibdir. 5 dəqiqədə tavanın qapağı açıq şəkildə saxlayıram ki, lobyanın suyu çəkilsin. Kənarda yumurtanın üzərinə sarı kök duz əlavə edib qatışdırıram. Və artıq suyu çəkilmiş və yağa düşmüş lobyanın üzərinə yumurtanı əlavə edirəm. Biz yumurta ilə çox sevirik. Əgər siz yumurtasız xoşdursunuzsə, heç yumurtanı vurmaya da bilərsiniz. Amma yumurta ilə çox dadlı olur. Və yumurtanı vurduqdan sonra qapağını bağlayıb 5 dəqiqədə yumurtanın bişməyini gözləyirəm. Və yumurta tam bişdiyinə görə demək ki, artıq yemək hazırdır. Qazın altını söndürürəm, üzərinə biraz göyərti əlavə edirəm və süfrəyə təqdim edirəm. Mən lobyanın hər növünü hazırlamışam, yəni hər cür üsuldan istifadə etmişəm lobya bişirdiyim zaman, amma artıq neçə illərdir ki, mən məhz bu cür hazırlayıram. Bu cür həm çox dadlı olur, həm lobyanın ləzzəti üzərində olur, rəngi gözəl olur. Çox ləzzətli olur. Yəni, əgər siz suda pişirirsinizsə, lobyaya su qatırsınızsa, məsləhət görərdim ki, bir dəfə bu cür hazırlayasınız. İnandırım ki, sizə artıq yəni bu cür yesəniz da hər dəfə belə də hazırlayacaqsınız. Çünki çox ləzzətli olur bu cür lobyanın hazırlanması. Bu qədər. Bu da mənim sizə təqdim etmək istədiyim növbəti ləzzətli, dadlı lobya çıxırtmasıydı. İnşallah ki, bəyənərsiniz. İnşallah ki, göz haqqınızı halal edərsiniz. Allah hər kəsin süfrəsini bol ruzu bərəkətli etsin. Heç kəsin gözü, heç kəsin qazanda qalmasın inşallah. Əgər kanalımı bəyənirsinizsə, abunə olmağı unutmayın. Videoları bəyənirsinizsə, onda like etməyi unutmayın. Şəhərlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.